Hazır burası evin qabağı. Bax evin divarları keçən dəfə payız idi. Amma indi bura gül çiçəyi, çəmənliyi. 30 sinəyə qədər. Bax. Evin qabağı. Burada möhtəşəm bir gözəllik. Gül çiçəyi hər yan. Ağaçlıq. Biz aşağı yetdikcə gedir. Bax bura çox qabağa gedə bilmirəm. Çox uşaqları yuxarıda gözləyirəm. Bax özün gələsən. İnşallah görərsən. Bədirxan dayı, qardaşların, hamımız anan gedir. Hamısı bax. Məhəlləniz gözəl bir yerdə. Həyatınız var. Allaha şükürlər olsun. Bax bu gözəlliklər indi azaddır. Allah şəhidlərimizə rəhmət eləsin. İnşallah sizlərə nəsib olsun. Gəlib görmək.